mən müraciət etmək istəyirəm. Mən Ağdam rayon sakini Qurbanov Rüfət Ərqismətoğlu, özüm ikinci qrup əlləm, həm də şəhid oğluyam. Əsgəri zamanı asma xəstəliyindən gəlmişəm, hal-hazırda hökumət hesabına müalicə olunuram. Mənim anam 67 yaşı var, xəstədir, şəkər xəstəsidir, ürək xəstəsidir. Ümumiyyətcə, xəstəliyi çoxdur. Hökumət tərəfindən də bir-iki dəfə müalicə, operasiya olunur, müalicə olunur. İndi hal-hazırda da olunur dövlət xəstəxanalarında. Deməli, bu haradasa bir 15 gün bundan qabaq da müraciət eləmişik Ağdamın baş həkimin özünə, oranın bütün həkimlərinə ki, bizə 1 il, 6 ayda bizə bir şəkər üçün aparat veriblər. O şəkər aparatında çöpü tapılmır. Yəni, nəinki biz, xeyli Ağdam sakinləri, yəni bunun çöpünü tapa bilmirlər. Yəni, adı qalıb ki, bunu şəkər olanlara veririk. Ümumiyyətcə, burada bir məsələ var ki, bu şəhid ailələrini dəfələrlə televizorda gündəmdə həmişə deyirlər ki, cənab prezident göstəriş verir ki, bizim bir məmurlara, bu səhiyyə işçilərinə ki, şəhid ailələrinə diqqət və qayğı. İndi biz bu diqqəti, qayğını Ağdamın baş həkimindən, Ağdamın həkimlərindən görmürük. İndi biz hal-hazırda Bərdə rayonu 866 nömrəli qəsəbədə qaldıq. Bina 13, mənzil 30-da. Deməli, bir dəfə gedib mən müraciət eləmişəm. Bundan qabaq da bir il yarımda müraciət edir ki, bu şəhid ailələrinə çöp verir ayda bir dəfə hökumət tərəfindən, içində 50 dənə olur. Bu çöpləri bizə niyə vermirsiniz? Sizi inandırım ki, Allaha nəinki biz, nə qədər vətəndaşlar da gedir Ağdama, poliklinikanın qabağında durur, heç kimə vermirlər çöp, birinə 3 dənə verirlər, birinə 2 dənə verirlər, deyirlər, hökumət bizə vermir. Səhiyyə nazirində zəif olur, o Səhiyyə nazirində qaynar xəddində deyirlər ki, ver görüm telefonları, vermişəm onlarla telefonla danışıb, deyir, çöp, deyir, yəni vermirlər, deyirlər, çöp yoxdur, nətər yoxdur, bu hökumət biri ilə bizə səhiyyəmiz var, çöp də ayırır, şəkər dərmanı, şəkər dərmanı alırıq, onu deyə bilmərəm, almırıq. Amma bu çöpdür, indi təzədən mən özüm xəstəyəm, asma xəstəliyindən əziyyət çəkirəm. İndi mən gedə bilmədim, qardaşımı yollamışam, get baş həkimin yanına, deyirəm, bundan qabaq qardaşım da gəlib, ikinci qrup əlil idi, o xəstə-xəstə gəlib sizin yanınıza. Baş həkimin otağına girir, baş həkim deyir ki, baş həkimin adı... Ələskərov Elxan, oranın baş həkimi deyir ki, qardaşıma deyir ki, əlin hara qəlbidir, get qoy. Əlin hara qəlbidir, get qoy. Bu, xəstə arvadın başına oyun açırlar. Deməli, mənim xəstə anamdır, bir dəqiqə yataqdadır. Bu da onların evləridir, evimizdir, yəni budur. Yəni, bu bizim evimizdir. Deməli, bizi bunlar elə bil ki, məmurlar deyək ki, bizi saymırlar. Deməli, bu həkimlər bizi saymırlar. Kimin üstünə getmək lazımdır, bilmirəm. Kimə müraciət eləmək lazımdır. Bu mənim anamdır. Şəkər xəstəsidir hal-hazırda. Qurbanov Xəzəngül, Qaçay qızı, qəhrəman anadır. 8 uşağı var. Yəni, hal-hazırda operasiya olubdur. Zobdan da olubdur. Şəkəri zadı, təzqi zadı qalxır, eləyir. Yəni, biz buna çöp satdıra bilmirik. Çöp alıq, oradan alıq, buradan alıq, qonşudan alıq. Yəni, bizim ehtiyacımız var ki, buna bir çöp verək. Yəni, bu dəqiqədə hal-hazırda görsünüz ki, xəstədir. Dərmanları hamısı elə buradadır. Yəni, bizi alladırlar. Yəni, bu məmurlar, cənab prezident göstəriş verir ki, bu səhiyyə, ümumiyyətsən, səhiyyə göstəriş verir. Səhiyyə göstəriş verir ki, gedin, belə götürək, vətəndaşların vaxtı-vaxtında dərmanı verir, camata, nətər deyim, vaxtı-vaxtında kömək edin. Amma təəssüflər olsun ki, bizim cənab nazir Oktay Şirəliyev cənabları nəyə baxır, onu özümüz də bilmirik. Ki, bu nəyə baxır? Nəyə baxır bu? Valla səhiyyədən onun xəbəri yoxdur. Səhiyyənin xəbəri olsa... Bu şəkər aparatı nədir ki, şəkər aparatını vətəndaşa verə bilmirlər?
Bir dənə şəkər, səhər nazirin qaynar xəddinə zəng vursan, deyir, hər şey var, gedin alın, problem yoxdur. Gedirik ora, bunlar deyir ki, telefonu yığışdı, onlar özünə gül, onlar yalan deyir, onlar bizdə verməyiblər. Onlar deməklə deyil, ha, biz onlara prosedir cavab verə bilmirik. İndi burada bir məsələ var ki, bu şəhid ailəsi, 8 uşaq anası olan Qurbanov Xəzəngül Qaçay qızı, biz yenə deyirik, biz Bərdədə təzə qəsəbələr tikirib, şəhərcik, 5 mərtəbə, 7 mərtəbə. Biz elə bir 5 mərtəbə qəsəbədə qaldıq, 1-13 mənzil 30-da. Demək olar ki, bizi bir il yarımda biz şəkər iynəsinin çöpünü aparat veriblər. Aparat veriblər, adində deyirlər ki, çöpü yoxdur aparatı. O aparatı bizə dəfə verdilər. Üstündə də çöp verdirək, onunla da yoxdur. Amının başına oyun açırlar. Ümumiyyətcə, Ağdam xəstəxanası hal-hazırda bardaqdır. Ağdam xəstəxanasına prob üçün bütün jurnalistlərdən xahiş edirəm. Gedin, baxın, görün, poliklinikanın ağzında nə qədər vətəndaşlar var, şəhid ailəsi var, Qarabağəlli var, hamısı şəkər dərmanı istəyir, onu istəyir, bunu istəyir. Bunlar ümumiyyətcə vətəndaşı vecinə almırlar. Bunlar nə işlə məşğuldur? Bunlar bu devlətin dərmanın iynəsini neynir, hara eləyir? Şundan adamın başı çıxmır. Onların dayı-dayısı o qədər güclüdür ki, bunlar vətəndaşa deyir ki, şəhid oğluna deyir ki, yəni qoy onu da göstərim. Şəxsən mənim qardaşımdır, balaca qardaşımdır. Anamdan bir yerdə qalır. Mən... Bax, bu qardaşıma deyir ki, indi bax, indi sizə göstərirəm, nə tər oldu sizə deyir? Həkim yanına gedib deyirəm, həkim deyir, get ki, mənə deyirsən, deyir. Əlin hara qəlbidir? Əlin hara qəlbidir, qoy. Deyir ki, cənab prezidentə şikayət edəcəm sizdən. Deyir ki, kimə deyirsən? Deyir, get kimə deyirsən. Gör, bu məmur öz başına alın, məmur qudurmuşduq. Buna deyirlər ki, bu devlətin içsidir. Cənab prezident həmişə öz danışıqlarında qeyd edir ki, hər bir məmun vətəndaşların xidmətçisidir, amma heynə deyil. Biz bunları xidmətçisidir. Bizi hara deyirlər, yolluyurlar, gündə bir sözlər deyirlər. Amma ümumiyyətcə, Ağdamın baş həkimi, ümumiyyətcə, niyə vətəndaşa deyir ki, vətəndaşa, şəhid oğluna deyir ki, dərmanı. Şəxsən mənim özümə deyir ki, bizə eynə dava dərman verilmirlər. Sən deyirəm, bax, qaynar xəddə zəif olmuşam. Deyir, qaynar xəddə nə dedir sizə? Baş həkimdir, müvəqqəti baş həkim qoyurlar. Deyir, sizə nə dedilər? Deyirəm, deyirlər ki, indi verəcəyik, niyə yoxdur? Deyir, indi ayın 6-sına sözdür, ayın 6-sı oldu, ayın üçün, indi ayın 7-sidir, gərək yoxdur. 6-sidir, indi yoxdur. Yəni, mən bunu yollamaqda, çəkif yollamaqda mən xahiş etdim ki, mənə jurnalistlər, baxanlar mənə kömək eləsin. Yəni, ümumiyyətlə, biz vətəndaşlara kömək eləməyələ, bizim haqqımızı yeməsinlər.